Sabiq deputat, Milli Məclisin Əmək və Sosial Siyasət Komitəsinin keçmiş sədri Hadır Əcəbli ilə vida mərasimi keçirilib. Təzəpir məscidində keçirilən mərasimdə Başnaziri Muavini Əli Əhmədov, Qafqaz Müsəlmanları İdarəsinin sədri Şeyxülislam Allahşükür Paşazadə, sabiq və indiki millət vəkilləri, mərhumun ailə üzvləri və yaxınları iştirak ediblər. Sabiq deputat Yasamal qəbirstanlığında torpağa tapşırılıb. Qeyd edək ki, Hadır Əcəbli aprelin 17-si 76 yaşında vəfat edib.